Bakının qədim tarixinin bir hissəsi də əksər Bakı kəndlərindən olan və bugünə kimi hələ də mövcudluğunu saxlayan tarixi hamamlardır. Bir vaxtlar demək olar ki, hər kəs bu məkanlara üz tutardılar. İllər keçdikcə isə belə məkanlara gedənlərin sayı azaldı və həmin hamamlar baxımsızlıqdan yararsız vəziyyətə düşdülər. Bəs görəsən tarixi keçmişimizə bu qədər biganəliyin səbəbi nədir? Sualın cavabı sujetdə. Nə az, nə çox, 200 ildən çox tarixi əhatə eləyən və Bakının Fatmiyə bağları ərazisində yerləşən bu hamam günü bugün artıq məhv olmaq üzrədir, desək heç də yanılmarıq. Ətrafdakı baxımsızlıq isə sizin də müşahidə etdiyiniz kimi kadrlardan açıq aydın şəkildə görünür. Çünki bura əməlli başlı tullantı meydançasını xatırladır. Bəs görəsən, tarixi abidələrimizə sahib çıxmalı olan aidiyyatı qurumlar bu barədə nə düşünürlər? Bax elə bu suala sujet bu aydınlıq gələcək. Paytaxtın Fatmiyə qəsəbəsində tarixi və qədimliyi ilə seçilən bir neçə hamam var. Amma onların hamısının sadəcə adı qalıb. Qəsəbə sakinlərinin dediyinə görə, tarixi 18-ci əsrə hətta daha qədim dövrlərə gedib çıxan bu hamamlar tarixi irsimizə olan yad münasibətin qurbanına çevrilib. Baxımsızlıqdan istər-istəməz nəsə dağılmalıdır, qapısı da düşməlidir. Ona görə də el eləyiblər ki, qorunucu insanlar onu çalışıblar ki, qapısını tiksinlər ki, qoy heç olmasa bir mədəni abidə kimi dayansın, dursun. Azərbaycana gələn turistlər niyə gəlib burayla bir maraqlana bilməz? Bir görəsən ki, nəsə bu qəşəng bir adam olsun, bunu seyləndirsin, bu zibilləri buradan yıxsın, bu qəmişdəyələri buradan yıxsın, bir abadlıq işləri olsun. Fatmiyə bağları deyilən ərazidə dəniz kənarının bir addımlığında yerləşən digər hamamın taleyi də ürəkaçan deyil. Dörd bir tərəfə hasarlanan hamam tam ortada qalıb. Günbəzinin bir hissəsi də sökülən tarixi abidənin hansı dövrə aid olması barədə adi məlumat lövhəsi belə yoxdur. Bir sözlə, tarixi tikilik göz görə görə məhv olur. Bəs görəsən, bu tarixi hamamların məhv olmaması üçün aidiyyatı qurumlar hansı tədbirləri görəcək? Binəqədir rayon icra hakimiyyətinin məsələyə münasibəti belə oldu. Abidələrin siyasının təsdiqini və daşınmaz abidələrin xəritələrinin hazırlanması, eyni zamanda abidələrin qorunması, bərpası, əhəmiyyət dərəcələrinin təyin edilməsi, onlardan istifadə olunması aidiyyatı qurumu müəyyən etdiyi orqan tərəfindən həyata keçirilir. Aidiyyatı qurumu olan mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətindən isə bildirildi ki, Fatmiyə qəsəbəsində yerləşən hamamlar dövlət mühafizəsinə götürülən daşınmaz tarix və mədəniyyət abidələrinin siyahısında yer almayıb. Amma tarixi abidənin müvafiq siyahıya əlavə edilməsi mümkündür. Əhməd Məmmədov, Şəhriyar Əhmədli, ATV Xəbər.